Singapur, Kanada, Rusiyada satışa çıxarılan Qarabağ narı bu bağlarda yetişdirilib. Ağdamın Şıxbabalı kəndində yerləşən bol məhsul vermiş nar bağlarında hazırda mövsümə uyğun olaraq budama işləri aparılır. Bu nar adi nar deyil. Düz 30 ildir ki, həsrətindəydik biz bunların, Qarabağ narının. İndi yenidən süfrələrimizin bəzəyinə çevriləcək bunlar. Öyrəndik ki, artıq ilk məhsul yığılıb, özü də yüksək səviyyədə. Ümumilikdə 133 ton məhsul əldə edilib ki, onun 117 tonu daxili bazara satılıb. 16 tona yaxın hissəsi isə xarici bazarlara ixrac edilib. Hal-hazırda bizim olduğumuz bağ 53 hektar intensiv bağdır və burada güləşən arlarının əkilməsi həyata keçirilmişdir. Say olaraq hektara təxminən 780-800 ağac olaraq fəaliyyət göstərilir və növbəti illərdə kifayət qədər bazara çıxa biləcək həcmdə ağaclardan təxminən 8-16 kg həddində məhsul gözləyirik. Məqsədimiz əsasən ağdamlarının dünya bazarında tanıdılması və daha geniş bazarlara çıxış imkanlarını təmin etməkdən ibarət. Biz torpaqlarımızda işləyirik, həm də gördüyünüz kimi budama işləri aparılıb. Onu da deyək ki, bərəkətli torpaqlardan yığılan məhsulun satışından əldə olunan gəlirin bir hissəsi yaşat fonduna iyan edilir.